açabilirsin. Ondan cebi. Nereyle birlikte işte Nermin herhalde çok hoş olmuş. Artık bu sarı falkan teze modelleri çıkıyor. Nermin. Yaşı. Buradan bahtır da. Aradım ben de çek. Söpse tattım. Bence de şükür. İkinci level. Ha dostlar, ne var ne yok. Danışın. Aha. Asla. Aha. Sındırma da öyle bir pismi olmadı. Sor sındırma. Üçüncü level. Bu biraz git gide asanlaşır. Bir de ele gelmiyor ama. Oo. Çok teşekkür ederim. Buna tabi teşekkür ederim. Millet bundan sonra videolarım esmeyecek ve daha çok bundan video. Sonra daha çok video olacak. Bundan sonra daha çok video olacak. Ne geçen yıl paketi çok geçendi. Gebildim bu. Oğlunu yandırak. Mendeki şey kimi, cahil kimi hareket vereceğim. Bunu yandırdı. Biz öbürsü şey nerede? Biz öbürsü nerede? Öbürsü. Cahil burada mendem sen yok. Yürüz bir ay tuştu. Şimdi bana. Bu ne dayım balam? Ey bu kalabalığım ki, aa, zaretka içindir. Bu onu, bunun özünü saklamak içindir. Onun içindeki. Bu ne de, aa, bu onun içindeki. Cüz olmasın. Paketi bir de böyle. Ah, Nermin ne cebiyorsun onu, vav. Wow. Doktor var. Güzeltili. Bu da. Hoppanki, koyup çek edebilirsin. Ha. Ve istediğin şeyi de ayarlayabilirsin. Böyle. Bana. Ayarda baha bir tane. Olmamış kırmayaktan. Bence bekliyor internette baharda sonra. Yok. Çünkü biraz beliren yani. Böyle açtım. Bence biraz telefonu koymalısın. Özü fırlanacak artık. Allah koysa öğrenirsin ispat edemeyeni. Ne istiyor tabii. Bu da bak. Okey. Ayaret. Biz bugünleri teze aldığımız bu stabilizatörü Ozma Gimbal Mobile 3 kombonu sınavdan geçirdik. Ozma ne? Mobile? Ozma Mobile 3 Combo. Hadi tamamen siz özümle geçin diyeyim. Arka fon düşmesin, hayır şükür. Ay özüm çok sıkıldı. Ne? Ben cezalandırmak lazımdır. Beni unpacking'i çekende belə çektin, yoksa belə çektin? Belə. Ölürüm ya senden ötürü. O kadar çok hoşuma gelirsin. Çok bu kadar az. Второй версия Osmo Mobile. Для тех людей, кто уже смотрел, наверное, понимает, с чем мы будем... Да. Şekeç. Az daha. Bu nasıl внутри? Osmo Mobile поставляется в обычных... Olur. На горизонтальный режим. Для того, чтобы выключить наш стабилизатор, мы зажимаем клавишу включения. İşletmeye çalışırız. Gel buraya. Çekiliyor bu. Çekiliyor. Erden. Gimbal macerası adlı vlog koyacağım. Tamam, şimdi düşünelim. Bu vertikalini saxlayırsa böyle olmalıydı. Hı-hı. Olmur. Əsəbləşirəm. Ozmu. Qoşuludur. Heç proqram olmalı deyil, de? Ya, ya, olmalı deyil. Özü qoşulur. Bir robot et. Bu axıra qədər dolu. Düşünmə təbii gələn. Başka modelidir. Ama bak. Osmo Mobile следует включать только после того, в случае активации невозможно. Üşüdün.
Aktif olmayacak. Güzel küçüklüğün. Aktif olmayacak. Güzel ne ne? Hayda, ben harap olsa dolap gayet ağır, gözler ki uzun meselerde. Aa bak. Sayın, aldığımız aparatın zaryatkası tam dolmalıdır. Ve programını yükləməliyik. Deməli millət, bu görmüş olduğunuz gimbal, Osmo, mən 3 kombonu almışam. Telefonu nə edirik? Birinci bunu belə açırıq. Bunu açdıqdan sonra telefonu bu cür bura takırıq. Belə. Kamera rejimine keçirdik. Və aktiv eləmək üçün bunu basıb saxlayırıq. Gördüyünüz kimi aktivləşdi. Və modunu dəyişmək üçün iki dəfə buna basıb saxlayırıq. Mən adətən belə, bu cür çəkirəm videoları. Bu görmüş olduğunuz joysticklə aşağı, yuxarı bu cür hərəkətlər elətdiririk. Və stabilizator olarak ideal olduğunu düşünürüm. Görürsünüz, öz-özünə hərəkətlər verir. Belə. Deyin də. O iki şokoladı gətirdən şeydən, Kador'dan. Görürsünüz, Göçəyin maması mənə şirniyyət gətirir, amma Göçə gəlir, özü burada oturur, boş-boş dənə məşq olur. Mən də gəyib kofeyə sən üçün düz qoş eləmişdim. Sifariş eləmişdi ki, kofeyə gətirsinlər. Mama da deyir ki, geçsinlər mənə özü əzbasını verir. İçmələ vermirsən, belə şey. Bu nədir? Bu yağlı şeydir, sən ağzını verir. İstəyirəm. Ne qəşən şokoladlarınız var? Mama. Deyirəm, ne qəşən şokoladlarınız var? Buranı da açım, o qədər çox şey gətirib, yer çatır. Dağıt, sən... Ora düşmür, ora düşmür. Onu çəkmə, bir də onu çəkmə, necə pindi çay içirsin, kofi içirsin, dağılır sən. Ay Allah, görün kimdən aldırıb burada. Bu ampaşinci yürcü gəlir. Ampaşinci. Gəl, sən bu vloga baxmasan, nə deyək? Gəl, gəl. Bu üçün nəqə çaydır, yaxşı olacaq. Qırıcaq. Bu ax şokoladdır. Vasis tas. Ax şokolad. Tuş çayla. Və göçək. Amma gedə. Soğuk düz kimi olacaq. Nigərə oynama. Nigərə oynama. Da. Çox sağ olun. Təşəkkürlər. Əliniz düşdü, əliniz düşdü. Danışmayacağım. Yəni, niyə mən sizə evinizə qonaq gəlib evi yığışdırmalıyam? Çünki bura sənin evin kimidir. Adam öz evində kömək eləyir. Oturur bizim evdə. Bir əlim boşdur. Bir əlim boşdur. Qalxma, aç. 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 Deməli, millət, yəqin İnstagramda görmüşsünüz növbəti bir ay. Ümumiyyətlə, nəinki növbəti bir ay? Onda az qoyun da, çox yiyə bilməyəcəm axı. Yox, yox, çox yiyə bilməyəcəm. Çox daxtı görsən. Siz də iyiliyim, amma yiyə bilməyəm. Qalmaq. Üzləcilərimlə, üçün almasın, ailədə sigara. Hə. Gəl, kömək yiyərdim. Yiyə lazım. Növbəti bir ay demişdim, amma ümumiyyətlə bütün yay istəyirəm ki, tan halini vurmayım. Artıq nə qədər müddətdir mən bunu eləyirəm. Hal-hazırda üzümdə tan halini yox. Və siz yazırsınız ki, vur, vur, sənə lazımdır. Hə, belə. Tan halinisiz, dünyama xoş gəldiniz. Tan halini vurmayaq, sifətimizi püskünə salmayaq. Və qaşıma da içində vurmamışam, cüzdə küpüyündə var. Amma üzümdə qətiyyən heç nə yoxdur. Pomadanızı vurun, çıxın evdən də, sənə lazımdır. Yox. Məncə də. Allahımdan vur. Cənabə, o səndə yox, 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 düşə bilməz.